Onda İsa bir çox möcüzələr göstərdiyi şəhərləri tövbə etmədikləri üçün məzəmmət eləməyə başladı. Vay halına, ey Korazin! Vay halına, ey Betsayda! Sizdə baş vermiş möcüzələr Sur və Sidonda olsaydı, onlar çoxdan çul geyinib, külün üstündə oturaraq tövbə edərdilər. Amma sizə deyirəm, qiyamət günü Sur və Sidonun halı sizinkindən daha asan olacaq. Sən ey Kefernahum, göyə qədər ucalacaqsanmı? Ölülər diyarına qədər enəcəksən. Çünki səndə baş vermiş möcüzələr Sodomda olsaydı, o bugünə qədər durardı. Ancaq mən sizə deyirəm, qiyamət günü Sodom diyarının halı səninkindən daha asan olacaq.